Hökumətin bəzi ərzaq məhsullarının ixracının tənzimlənməsi ilə bağlı verilən qərarı indiki vaxt atılan ən zəruri addım idi. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Nicat Acizadə deyib. O bildirib ki, son vaxtlar enerji qiymətləri və logistika xərclərinin artması ərzağın bahalaşmasına səbəb olurdu. Üstəlik, son aylarda baş verən geosiyasi və iqtisadi münaqişə fonunda da ərzaq təhlükəsizliyi və ərzaq qıtlığı ilə bağlı təhdidlər yaranırdı. Azərbaycan hökuməti bu anda ixracla bağlı tənzimləyici qərar verməklə öz vətəndaşlarının ərzaq təhlükəsizliyi ilə bağlı önəmli addım atmış oldu. Azərbaycanla yanaşı, bəzi ölkələr də artıq bu cür tədbirlər görməyə başlayıb. Və bu tədbirin də əsas fəlsəfəsi və mahiyyəti ondan ibarətdir ki, Azərbaycanda ərzaq təhlükəsizliyinin təmin edilməsi, o cümlədən istehlakçıların fasiləsiz əl çatanlığı və o cümlədən ərzaq məhsullarına, Azərbaycan vətəndaşlarının ərzaq məhsullarına əl çatanlığı, asan əl çatanlığı və fasiləsiz istehlakı təmin edilsin. Və təbii ki, burada Azərbaycan məhsullarının ölkədən çıxarılmasından bağlı tam bir məhdudiyyət biz müşahidə etmirik. Nicat Acizadənin sözlərinə görə, bu qərarın bütövlükdə məqsədi baş verə biləcək riskləri azaltmaqdır. Üstəlik, ixracı qəti şəkildə məhdudlaşdırmayan bu qərar həm də daxili bazarda bolluq yaradacaq. Risklərin dərə edilməsi əsas götürməklə, ölkədən çıxarılacaq ərzaq, yəni ölkədən ixrac olunca ərzaq məhsulları ilə bağlı müvafiq aidiyyəti dövlət qurumu tərəfindən icazə veriləcək və bu icazə aparılacaq təhlillər və qarşıdakı proqnozların daxili tələblə nə dərəcədə uyğunlaşması və gələcəkdə daxili tələbi tam qarşılayıb qarşılamayacaq əsasında müəyyən olunacaq. Təbii ki, bu uzun müddətli bir tədbir kimi biz bunu vurğulaya bilmərik. Amma təbii ki, indiki durumda bu tədbirin həyata keçirilməsi vacibdir. Bu arada İqtisadiyyat Nazirliyi ixracatçılara müraciət edib. Müraciətdə deyilir ki, həmin malların ixracı ilə məşğul olan sahibkarlar İqtisadiyyat Nazirliyinə poçt vasitəsilə və ya elektron üsulla müraciət edə bilərlər. Daxil olmuş müraciətlərə İqtisadiyyat Nazirliyi tərəfindən 5 iş günü müddətində baxılaraq müvafiq cavab veriləcək. Prosesin fasiləsizliyinin təmin edilməsi üçün İqtisadiyyat Nazirliyinin müvafiq strukturları bayram günlərində də adi iş rejimində fəaliyyət göstərir. Əlavə suallarla bağlı 195-2 çağrı mərkəzinə müraciət edilə bilər. İslam Əşrəfov, Kənan Qafar, Xəzər Xəbər.